Hacı bu gün nə reklam edirik? Ya Allah, Tofiq, xaş. Qəşəng. Baba bir də buna bax, ətinə bax, ətinə bax, ətinə bax. Sümük hanı ay bu? Bax sümük hanı? Tofiq, sümüklər gizlətmişəm. Mən sümüksüz xaş verirəm. Meydan restoranda hər dəfə deyirəm sənə ki, gedib başqa restoranlara Mən əl- reklam eləmə. əl Bax çəkməyəcəm məndə səndən, xaş sümüksüzdür. Mən xaş yeyən deyirəm, amma prosta ilişmişəm. Ha bu xaş Kommentariyada yazırlar sümüksüz olmur xaş. Ona görə mən də onlara qoşulmuşam qardaş. Valla xaş, yəni deyim sən. Xaşın tarixçəsini deyim. Xaş Aha. dədə babadan vəzirlərə, şahlara sümüksüz verilib. Sarayın içində yeyilib. Nökərlərə, yəni əskərlərə zada sümüklə verilib ki, kasası soyumasın. Aa, Başa düşdün? Texnologiya. Texnologiya, hə. Həcm meydanda yolunuzu gözləyirəm. Baba ayının 11-nəcən, noyabr ayının 11-nəcən 4 gün dalbadal xaş olacaq bizdə. Yəni rezerv eləməyi unutmayın. Sonra mənə səhər tezdən zəng edib deməyin ki, Hacı gəlib qapıda qalmışıq, bizə yer vermirlər. Ha, indidən deyirəm. Mənə zəng söz götürməyəcəm. Rezerv eləyin, Həcm meydanda yolunuzu gözləyirəm.